Bundesliga'nın 28-ci turunda baş tutan Freiburg-Bavaria maçında maraqlı hadisə baş verib. 4-1 hesablı darmadağına nail olan München təmsilçisinin meydanda 12 futbolçu ilə çıxış etdiyi məlum olub. Belə ki, oyunun 84 və 85-ci dəqiqələrində Bayern çalışdırıcısı Julian Nagelsmann 2 oyunçu dəyişikliyi edib. 34 yaşlı mütəxəssis Kingsley Coman'ı Marcel Sabitzer, Tolisson isə Niklas Züle ilə əvəzləsə də Coman meydanı tərk etməyib. Nəticədə qonaqlar təqribən 15-20 saniyə yaşıl meydanda 12 nəfərlə top qovub. Vəziyyəti başa düşən baş hakim Christian Dingert oyuna müdaxilə edib. Uzun müddət davam edən müzakirədən sonra maç qaldığı yerdən başlayıb. Qeyd edək ki, azarkeşlərin ilk yarıda qol səsi eşitmədiyi görüşdə ikinci hissədə qol yağışı olub. Rekordmeisterin heyətində Goretzka, Gnabry, Coman və Sabitzerin qollarına Freiburgdan Petersen cavab verib. 6 qarşılaşmada qalib gələn Bavaria 66 xalla Bundesliga-da liderdir. Kollektiv ikinci yerdə olan Dortmund Borussiyası ilə xal fərqini 9-a çatdırıb.